Xəzər Neft-Qaz Konferansının sonuncu günündə növbəti panel müzakirələri isə bu sahədə kadr hazırlığında rəqəmsal texnologiyaların roluna həsr olunub. Müzakirələrdə ölkənin enerji sektoru üçün əsas kadr bazası olan Bakı Ali Neft Məktəbi Neft və Sənaye Universitetinin rektorları da iştirak ediblər. Konferansda çıxış edən Siemens, HV kimi informasiya texnologiyaları şirkətlərinin rəsmiləri yeniliklərin neft-qaz sektoruna tətbiqi barədə məlumat verib. SOKAR'ın kadr rejim və informasiya texnologiyaları üzrə vitse prezidenti Xaliq Məmmədov çıxışında şirkətin yeni texnologiyaların tətbiqinə böyük önəm verdiyini, bugün rəqəmsal texnologiyalar olmadan neft-qaz sektorunda inkişafın mümkün olmadığını deyib. SAF şirkəti ilə 2015-ci ilin sonunda insan resurslarının idarə edilməsi proseslərinin transformasiyası üzrə layihənin tətbiqi ilə bağlı müqavilə imzaladıq. İnsan resursları transformasiya layihəsinin 3 il ərzində reallaşması, insan resursları proseslərinin SAF ACM modulu ilə inteqrasiya edilməsi planlaşdırılmışdır. Layihə çərçivəsində tətbiq ediləcək proseslər demək olar ki, bütün SOKAR əməkdaşlarına əhatə edəcəkdir. Reallaşacak proseslər 4 əhəmiyyətli istiqaməti əhatə edir. Səriştəliklərin idarə edilməsi, effektivliyin idarə edilməsi, təlim və inkişafın idarə olunması, işə qəbulun idarə edilməsi.